Rusiya silahlı qüvvələri ötən gecə Ukrayna ərazisinə şiddətli raket zərbələri endirib. Bu barədə Ukrayna hava hücumuna müdafiə qüvvələrinin komandanlığı məlumat yayıb. Məlumata görə ölkə ərazisinə atılan 36 raketdən 16-sı Ukrayna hava hücumuna müdafiə qüvvələri tərəfindən məhv edilib. Məlumatda o da vurğulanır ki, Rusiya ordusu raketlərin atılması üçün Kursk, Melitopol rayonları, Xəzər və Qaradəniz akvatoriyalarında yerləşdirilən bazalardakı strateji və taktiki aviasiya təyyarələrindən, habelə qanadlı raket daşıyıcılarından istifadə edib. Amerika Birleşmiş Ştatlarında Alabama ştatının Madison bölgəsində UH-60 Black Hawk hərbi helikopteri qəzaya uğrayıb. Qəza nəticəsində helikopterdə olan 6 nəfər həlak olub. Hadisə zamanı yerə çırpılan helikopter tamamilə yanıb. Qəzanın səbəbləri isə məlum deyil. Hadisə ilə bağlı araşdırma aparılır. Panamada 66 miqrantı daşıyan avtobusun qəzaya uğraması nəticəsində 39 nəfər ölüb. Məlumata görə, qəza avtobus miqrantları Costa Rica ilə sərhəddə yerləşən Chiriguya əyalətindəki müvəqqəti yaşayış məntəqəsinə aparan zaman yoldan çıxaraq aşması nəticəsində baş verib. Xəsarət alanlara yardım göstərildiyi bildirilsə də, qəza qurbanlarının milliyyəti barədə məlumat verilmir. Tacikistanın şərqində yerləşən dağlıq Bədəxşan Muxtar vilayətinin Xorok şəhərində baş verən qar uçqunu nəticəsində 14 nəfər həlak olub. Bu barədə Tacikistan Fövqəladə Hallar Komitəsi məlumat yayıb. Məlumata görə, düşənbə Varzob avtomobil yolunda baş verən digər bir qar uçqunun altında 4 minik avtomobili qalıb. Sürücülərdən biri həlak olub.